Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Mən Nəriman Sultanoğlu sizi Hərbi Missiya Həftəlik İcmalının növbəti sayından salamlayıram. Həftəlik İcmalda ilk olaraq Ermənistanın törətdiyi təxribatlara qarşı Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi cavab tədbirlərindən danışacaq. Sentyabrın 12-sindən 13-ünə keçən gecə erməni tərəfi dövlət sərhədində növbəti silahlı təxribat törətdi. Azərbaycan Silahlı Qüvvələri qətiyyətli cavabla erməni birləşmələrini darmadağın elədi. Azərbaycana təhlükə yaradacaq hərbi birləşmələrin şəxsi heyət və hərbi texnikaları məhv edildi. Basarkeçər rayonunun Zot kəndinin yaxınlığında Kəlbəcər rayonu üçün birbaşa təhdid yaradan Ermənistan Silahlı Qüvvələrinin hərbi hissəsinin darmadağın edilmiş görüntülərini izləyəndə Azərbaycanın hərbi qüdrətini və üstünlüyünün şahidi oluruq. İlk süzeyişimizi izləyək. Sentyabrın 12-si gecə saatlarından etibarən Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Azərbaycan ordusunun həyata keçirdiyi qətiyyətli cavab tədbirləri zamanı Ermənistan Silahlı Birləşmələrinin 450 nəfərədək canlı qüvvəsi məhv edilib. Ermənistan üzərində növbəti zəfərin statistikasına nəzər salsaq görərik ki, düşmənin hərbi arsenalı darmadağın edilib. Əməliyyat çərçivəsində Ermənistan Silahlı Qüvvələrinə məxsus 2 ədəd S-300 radar sistemi, 2 ədəd S-300 buraxıcı qurğusu, 2 S-125 Zenit raket kompleksi, eləcə də xeyli sayda canlı qüvvəsi məhv edilib və yaralıları var. Qarşı tərəfin həmin istiqamətdə hava hücumundan müdafiə sistemi çöşdürülüb. Həmçinin qarşı tərəfə məxsus 1 ədəd radioelektron mübarizə sistemi, JTEL, 20-yə dək top və haubitsə, ondan çox minatan və 6-sı sursatla dolu olmaqla, ümumilikdə 32 ədəd avtomobil texnikası sıradan çıxarılıb. Bundan başqa Ermənistan Silahlı Qüvvələrinin bölmələrinə məxsus, biri sursatla dolu olmaqla 3 ədəd KAMAZ, 1 ədəd Ural və 1 ədəd UAZ markalı avtomobil, 3 ədəd mühəndis texnikası, 3 ədəd minatan, 1 ədəd İqla S daşınan Zenit raket kompleksi, 135 ədəd müxtəlif avtomat, pulamiyot, qumbaratan, 20 qutu əl qumbarası, 2 ədəd optik cihaz, 2 ədəd rabitə vasitəsi və 14.500-dən çox döyüş sursatı qənimət olaraq ələ keçirilib. Ümumilikdə qarşı tərəfin 53 döyüş mövqeyi, 2 minatan atəş mövqeyi, xeyli sayda hakim yüksəklik nəzarətə götürülüb, ZOD istiqamətində yerləşən 538-ci əlahiddə dağıtıcı briqadasının daimi dislokasiya məntəqəsi məhv edilib. Ermənistanın Hayalik nəşri Ermənistan Silahlı Qüvvələrinin sərhəddə yerləşən bir sıra strateji əhəmiyyətli ərazilər və yüksəkliklər üzərində nəzarəti itirməsi ilə bağlı məlumatlar yayıb. Məlumatlarda qeyd olunur ki, Azərbaycan ordusu Göyçə Mahalı, Yuxarı Zağal və Yuxarı Şorca istiqamətində irəliyib, Xarapar dağına çatıb, Qılıncaq və Açsız yüksəklikdə nəzarəti təmin edib. Ordumuzun Əzizli istiqamətində 7 km irəliləyərək Açsız yüksəkliyi tutduğu da bildirilir. Nəşr onu da iddia edir ki, son 2 ildə Azərbaycan ordusu təxminən 150 kvadrat kilometr əraziyə nəzarəti bərqərar edib. Bu döyüşlərdə yenə də Azərbaycan hərbçisinin humanistliyinin şahidi olduq. Yaralı erməni əskərlərinə ilkin tibbi yardım göstərilməsi ermənilərə, onların havadarlarına və bütün dünyaya insanlıq dərsi oldu. Bütün bunların fonunda isə erməni tərəfi dezinformasiya yayaraq Azərbaycan tərəfinin mülki obyektləri və təcili tibbi yardım maşınlarını atəşə tutmaqda ittiham elədi. Erməni xislətinə xas olan xüsusiyyətləri Azərbaycanın üzərinə atmaq düşmənin çoxdankı peşəsidir. Təxribatların qarşısı alınıb, əş hücum əməliyyatı həyata keçirilən zaman ordu mənsublarımızdan və sərhədçilərimizdən şəhid və yaralılarımız oldu. Ermənistanın itkiləri isə bayaq dediyimiz kimi qat-qat çoxdur. Lakin ermənilər bunu ciddi cəhdlə gizlətməyə, real rəqəmi açıqlamamağa çalışırlar. Azərbaycanı təcavüzkar tərəf kimi göstərməklə, münaqişəyə əlavə qüvvələr cəlb etmək məqsədi güdən Ermənistanda, Azərbaycanla aktiv münaqişəyə girmədiyinə görə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını qınayırlar. Keçmiş Müdafiə Naziri Seyran Ohanyan, Keçmiş Xarici İşlər Naziri Zöhrət Mınatəsakyan və digərləri Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxmalıdır kimi fikirlər səsləndiriblər. Rusiyalı politoloq Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov isə KTMT ilə bağlı erməniləri məyus edib. Ermənistan dəstək üçün KTMT-yə müraciət edib. KTMT isə Ermənistana hərbi yardım göstərməyəcək. Çünki kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələr Ermənistandan daha çox Azərbaycana rəğbət bəsləyirlər. Qazaxıstan, Qırğızıstan, Tacikistan və hətta Xristian Belarus belə. Rusiya isə bu münaqişədə bitərəf qalmaq istəyir, deyə Sergey Markov paylaşımında qeyd edib. Rusiyalı nazir Maksim Oreşki isə ermənilərə xəbərdarlıq edib. Azərbaycan öz təhlükəsizliyini qorumağa başlayanda ermənilər hər oyundan çıxırlar. Özləri birinci başlayırlar. Sonra ondan-bundan yardım istəyirlər.
Azərbaycan Cənubi Qafqazın açar dövlətidir və haqlıdır. Biz Azərbaycanla münasibətləri sizə görə pozmayacağıq. Ağlınızı başınıza yığın və yola gəlin. Nə qərb, nə də başqası sizə kömək edən deyil, deyə Oreşki bildirib. İndi isə dünyada hərbi sahədə baş vermiş yeniliklərə nəzər salaq. Qardaş Türkiyə terrorla mübarizə tədbirləri çərçivəsində Türkiyə-İran sərhədində təhlükəsizlik divarının tikintisini davam etdirir. Türkiyənin İranla ən uzun sərhəddə olan Van bölgəsində təhlükəsizlik tədbirləri yüksək səviyyədə təşkil olunur. Təhlükəsizlik qüvvələri zirehli maşınlarla ərazidə patrul fəaliyyət aparırlar. Hərəkətə həssas sensorlar, termal kameralar, gecə görmə cihazları və pilotsuz uçuş aparatları kimi yüksək texnoloji vasitələrdən istifadə edən təhlükəsizlik qüvvələri aşkar etdikləri qanunsuz hərəkətlərin qarşısını çevik şəkildə alır. Qeyri-qanuni mühacirlərin sərhədi keçməsinin, eləcə də qaçaqmalçılıq fəaliyyətinin və terrorçuların Türkiyəyə daxil olmasının qarşısının alınması məqsədi ilə tikilən təhlükəsizlik divarının 55 kilometrlik hissəsinə 2 və 3 sıralı tikanlı məftillər çəkilib. Pilotsuz uçuş aparatları və optik güllələrlə daimi nəzarətdə olan 295 kilometrlik sərhəd xəttinin 164 kilometrlik hissəsinin 64 kilometrində divar işləri tamamlanır. Keçid alaraq bitmək bilməyən Rusiya-Ukrayna müharibəsinə. Artıq canlı qüvvəsi tükənən Rusiya, Ukrayna ilə döyüşlərə məhbusları da cəlb edir. İzləyək. Ukraynada döyüşlərə qatılacaq rus məhbuslara cəzadan azad olunmaq vədi verilir. Belə ki, sosial şəbəkələrdə Rusiyanın muzlu Wagner qrupunun nümayəndələrinin həbsxanadan Ukraynada döyüşlərə göndərilmək üçün könüllülər axtardığını özündə əks etdirən videolar paylaşılıb. Görüntülərin xüsusilə Liviya və Suriyadakı fəaliyyəti ilə məşhur olan Wagner qrupuna aid olduğu iddia edilir. Videoda qrupun lideri Yevgeni Prigojin bir qrup məhbus qarşısında çıxış edərkən onlara 6 aylıq əskərlik müqabilində həbs cəzalarının ləğv olunacağını vəd edib. Lakin o, Ukraynada döyüşlərdən qaçmağı planlaşdıranları da edamla hədələyib. Video üzərində aparılan təhlillər göstərir ki, görüntülərdəki şəxs yüksək ehtimalla Prigojindir. Prigojin Rusiya prezidenti Vladimir Putinin ən böyük təsdiqçilərindən biridir. O, Wagner qrupu ilə əlaqəsini ciddi cəhdlə inkar edir. Qırğızıstan-Tacikistan sərhədində sentyabrın 14-dən növbəti gərginlik başlayıb. Daha ətraflı sonuncu sujetimizdə. Qırğızıstanın Milli Təhlükəsizlik Komitəsinin sərhəd xidmətinin yaydığı məlumatda qeyd olunur ki, sülh danışıqları təşrifindən imtina edən Tacikistan tərəfi tanklar, zirehli transportyorlar, piyadaların döyüş maşınları və minaatanlardan istifadə edir. Artıq Qırğızıstan Tacikistanla həmsərhəd kəndlərində yaşayan sakinləri təxliyə edib. Tərəflər atəşkəs barədə razılığa gəlsələr də sərhəddə atışmaların davam etdiyi bildirilir. Əziz izləyicilərimiz, bu həftə çatdıracaqlarımız bu qədər. Sonda bir daha şəhid qardaşlarımıza Allahdan rəhmət diləyir və yaralılarımıza şəfa arzulayırıq. Hər birimiz vətən qarşısında xidməti vəzifələrinə şərəflə yerinə yetirənlərlə fəxr edirik. Verilişimizin növbəti saylarında görüşmək ümidi ilə sağ olun.